tabii ki qaydalara pozulur polislər. Yəni məncə Azərbaycan bilmirəm indi hansı başqa ölkələrdə nəzərdə tutub qatmaq istəyirəm. Hər halda Azərbaycanda yəqin ki daha çox qayda pozuntusu olur. İnsan gibi davrandığını görmez. Bazı polisler var, hepsini aynı kefeye koyamayız ama yani çoğu yani nasıl diyeyim ki böyle kobut mu diyorlardı size? Kobut davranıyor böyle polisler. Kanunlar hamı içindir. Yani bizim için yok, polisler için ayrıca bir yok da hamı içindir. Yaxşı, her şey kaydasında. Yani biz bütün Respublikada olan polis əməkdaşlarının xidmətindən razıyıq. Hal-hazırda yaxşı davranmırlar vətəndaşlardan. Ona görə tədbir görülsə yaxşı olardı. Şəxsən keçən dəfə keçiddə gördüm ki, bir vətəndaşlardan düzgün müraciət olunmur, artıq əksi hərəkətlər eləyirlər. Ona görə polislərə qarşı tədbir görülməlidir. Ən azı bundan ibarətdir ki, Azərbaycan Respublikasında qayda qanun pozuntularını qoyurlar ki, vətəndaşlar düzgün olunsun, amma bu polislər bunu əksinə edir. Ancaq pul almaq kimi istifadə olunur. Ona qarşı tədbir görülməlidir. Nə bilim, olur haqsızlıqlar olur. Boş yerə kimisə cəzalandırırlar, döyürlər. Hələ bir mətləbə əslində heç əl vurmamalıdırlar. Heç bir necə deyim sənə, lap belə qatı cinayətkardır. Əl vurmamalıdır polis. Bax bundan nə razıyam. Ancaq belə 90% razıyam. Yaxşı. Normal. Necə lazımdır elə? Kanun dışına gidir. Çünki biz bazen görüyoruz. Polislər böyle kendi kendilerine göre, kafalarına göre bazen istedikleri insanı durdurabilip cərməyi kesə biliyorlar. Sorunuzun cevabını veririm ki, siz məndən gözəl bilirsiniz, necə aparır? Allah, ayrı nə söz mü olabilir? Koruyurlar qanunumuzu, bizi koruyurlar. Demək olar ki, bəzi polislər qanunları pozur. Bu yol polisinə aiddir, mülki polisinə aiddir. Amma hamısına şamil eləmək olmaz bunu. Onu tam demək istəməzdim, çünki videonu izləyə bilərlər, sonra məni də axtara bilərlər, həmin polislər. Qanun qarşısında yaxşı. Əgər vətəndaş qanunu başa düşürsə, bilirsə, demək o polisi başa düşməlidir. Yox, bilmirsə vətəndaş qanunu, onda polis, nə bilim, nəsə. Yox, bu suala cavab vermir.